Qərbi Azərbaycana qayıdış məsələsi artıq beynəlxalq platformaların müzakirə obyektidir. Dövlət başçısının Brüssel səfərində icma və onun fəaliyyəti ilə bağlı müzakirə aparması deyilənləri bir daha təsdiq edir. Qərbi Azərbaycana qayıdış imkanları bir qədər də artır. Rəsmi Bakı haqqı və haqlı olan tərəf kimi tarixi həqiqətləri beynəlxalq arenaya çıxarır və ədalət tələb edir. Liderlərin Brüssel görüşündə də ilk dəfə olaraq Qərbi Azərbaycanla bağlı məsələ gündəmə gəlib və Prezident İlham Əliyev Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel və Ermənistan Baş Naziri Nikol Paşinyanla bu məsələni müzakirə edib. Mövzu ilə bağlı fikir bildirən əslən Qərbi Azərbaycandan olan millət vəkili Aydın Mirzazadə deyir ki, məsələnin beynəlxalq arenaya çıxarılması tarixi haqqı ımızın bərpasına ümidləri bir qədər də artırır. Ermənistan bunları etməyə məcburdur. İlk dəfə olaraq görüşlərdə Qərbi Azərbaycanlıların öz dədəbə torpaqlarına qayıtması məsələsi müzakirə mövzusu olur. Ermənistan bu mövzunu, bu məsələni ümumiyyətlə yaxın buraxmaq istəmir. Ermənistan mətbuatının, sosial şəbəkəsinin analizi göstərir ki, ermənilər sanki bunu görmürlər. Ancaq görürlər, mətbəx mövzusudur və onlar yaxşı bilirlər ki, Azərbaycan qaldırdığı və onun hüquqi olan məsələlərə mütləq nail olur. Artıq Ermənistan tarixi Azərbaycan torpaqlarının sahiblərinin geri dönəcəyi reallığını qəbul etməyə başlayır və bunun qaçılmaz olduğunu dərk edir deyə millət vəkili bildirdi. Yeri gəlmişkən Qərbi Azərbaycan icması Brüsseldə Avropa İttifaqı Şurasının prezidenti Charles Michel, Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və Ermənistan Respublikasının baş naziri Nikol Paşinyan arasında keçirilmiş görüşlə bağlı məlumat yayıb. Bizim qayıdış məsələmizin Azərbaycan və Ermənistan arasında münasibətlərin normallaşmasına dair danışıqların gündəliyinə gətirilməsi bu məsələnin sülh yolu ilə beynəlxalq hüquqa uyğun həll istiqamətində tarixi bir inkişafdır. Bu, Qərbi Azərbaycan icmasını və Ermənistandan zorla çıxarılmış hər bir Azərbaycanlını qayıdış hüququnun reallaşması istiqamətində fəaliyyətə daha da ruhlandırır. Qərbi Azərbaycan icması bir daha bəyan edir ki, Ermənistandan qovulmuş Azərbaycanlıların təhlükəsiz və ləyaqətli şəkildə öz evlərinə qayıtması insan haqlarının və ədalətin təntənəsi olmaqla bərabər Ermənistan və Azərbaycan arasında davamlı sülhün bərqərar olması üçün zəruri bir şərtdir. Bu baxımdan biz Ermənistandan qovulmuş Azərbaycanlıların qayıdışı hüququ və təhlükəsizliyi məsələsinin Brüssel sülh prosesi çərçivəsində gətirilməsini ürəkdən alqışlayırıq. Bətürə Nəbiyeva, Üzeyir Ağayev, Space.